bu. Bizim məqsəd ondan ibarətdir ki, dostlar, deməli, heç kəs istəməz ki, 1 manat 10 qəpikdən, 1 manat 20 qəpikdən 100 ədəd sifariş aparsın, bunun məbləği eləsin, belə deyək, 360 manat və yaxud da 350 manat məbləğində tut. Bunu yəni heç kəs istəməz, düzdürmü? Yəni biz də istəyərik ki, 100 ədəd sifarişin qiyməti olsun, ən aşağısı 500 manat məbləğində biz pul qazanırıq. Çünki biz 137 azeyin dövlət vergisi deyirik. Bunun içərisində gəlir vergisi deyirik, bunun içərisində belə olsun, tibbi sığortadır. Bu bizə sərf eləmir. Bizə 137 manat qarşılığında bu bizə sərf eləmir. Heç cürə 1000 manat gəlirə görə bu sərf eləmir. Yəni biz də ona görə istəyirik ki, 1 manat 20 qəpik yox, artım olsun, olsun əvvəlki kimi 3 azeyin, 2 50 azeyin hər bir sifariş. Bu hər bir sifariş 1 manat 10 qəpik deyil, bu bizə sərf eləmir. Uşaqlardan da bir soruşa bilərsiniz. Buyurun, uşaqlardan da soruşun. Bu bizə həqiqətən sərf eləmir. Necə ki bizi kompensasiyalar ilk dəfə demişdi ki, artım olacaq, 2.50-dən başlayırıq, 3 azeyinə başlayırıq. Elə olmuşdu da dostlar, düzdürmü? Bəli. İndi hansı qiymətdir? 1 manat 10 qəpik. Xeyr ola, yolu qısaldır. Uzun bir məsafə gedirsən, 4 kilometrlik yola götürür, verir 1 manat 60 qəpik, 1 manat 80 qəpik. Demək ki, ayağa qalxaq, istənək, bizi qıcıqlandırırlar. Biz öz haqlarımızı tələb edirik. Rəhbərliyi ilə biz görüşə bilmirik. Heç bir uşaqlar var buradadır, Allah şahidlər ki, buyurub rəhbərlə görüşə bilərsiniz. Heç bir media gedir rəhbərlə görüşə bilmir. Çünki bunların rəhbərliklərinin özləri deyirlər ki, biz Finlandiyada yerləşirik. Amma qəşəng bloklaya bilirlər rahat. Əllazeyin artıq pul tələb edirlər bizdən. Ona görə bu bizə sərf etmir. Yolu bağlamayın, götür bax peşəqodu. Bağlamayın yoludur. Yolu burada peşəqodun yanına başlayın. Yolu bağlamayın. Haqqımız belə tapdalanır. Baxın, bostluğu buradan tapdalayıb. Yolu bağlamayın. Sönün. Bilməyin, kümə deyək dərdiniz. Kümə deyək ki, bizə peşəqodun. Sağına qalsın. Ne olsun ki, bu yeri? İşləməli deyək biz. Bunlara sərf eləmir ki, bunlar polis alır. Biz arazidən uzaqlaşdırmaq istəyirlər. Bu səbəbi nədir? Başlasa bilmirik. Həm qiymətləri Söz kimi hüququmuz da yoxdur, söz kimi haqqımız da yoxdur, haqqımızı tələb eləyək, haqqımız da yoxdur. Konstitusiyada yazılıb ki, kütləvi toplaşmağa icazə var. Biz də kütləvi toplaşmamışıq, 10 nəfər, 15 nəfər toplaşmışıq. Bu kütləvi toplaşmaq deyil. Yəni burada bu ərazidən qovunmaq, mən başına bilmirəm bu nədir. Miting eləməyə, kimsə döyməyə, hansısa yandırmağa. Biz Azərbaycan vətəndaşıq, biz erməni deyirik ki, gələ buramızı qovlarlar. Öz torpağımızda, özümüzün də yerimizdir. Daha da ofisimizin qabağıdır, iş yerimizin qabağıdır, gələ dayana bilərik biz burada. Bura bizim haqqımızdır. Boşaldım buranı. Boşaldım. Boşaldım. Kimin bastı? Buyurun. Gel sor buradan. Boşaldım. Yani gözünüzün kabağında boşaldım. Bu başın dayanıp burada. Bu da nakliyat bahçesinde. Ben de bunu böyle saklayabilirim. Karşı edersin. Biz çıkır konusunda. Bilirik ki sizin de. Bizim hakimiyet. Bizim hakimiyet. Bizim hakimiyet. Boşaldım. Götürün bu. Kimindi bu? Vatandaşları uzaklaştırın burada. Topalaşın. Burada konusunda hüquqlar pozulur. Sakit sakitinden at ya. Buyurun. Boşaldım. Nəqliyyat vasitəmiz sapaqlığa yasaqa bilmirik. Hara saxlayıb boşaldım bunları. Bu maşın deyil bu. O maşın deyil. Biz də nəqliyyat vasitəsi sürürük. Uşaq buranı götürür. Səbəb? Səbəb niyə maskə götürmürsünüz? Vətəndaş. Uşaq. Boşaldım bunları.